Paris 2024 Olimpiya oyunları deyəsən Fransanın başına dərd olub. Belə getsə, oyunlar azarkeşsiz keçirilə bilər. Təhlükəsizlik məsələləri ilə bağlı problemlər Fransa hökumətini planlarında dəyişiklik etməyinə səbəb olub. Paris'te hara baxsan təhlükəsizlik qüvvələrinin əməkdaşlarını görmək olur. 2024-cü il Olimpiya oyunlarına ev sahibliyə edəcək şəhərdə təhlükəsizlik tədbirləri artıq indidən gücləndirilir. Təhlükəsizliyə görə oyunların açılış mərasiminin yerinin dəyişdirilməsi də gündəmdədir. Bu isə məsələnin ciddiliyindən xəbər verir. Fransa Prezidenti Emmanuel Macron da açılış mərasiminin yerinin Sena çayından başqa yerə dəyişdirilməsini istisna etməyib. Macron bildirib ki, ehtiyat variantları artıq işlənib hazırlanıb və qeyri-sabitlik olarsa B planından istifadə edilə bilər. Biz peşəkar olduğumuz üçün B, C və s. planlarımız var. Təşkilatçılıqla planlaşdırmaq arasında fərq var. Əgər beynəlxalq və ya regional gərginliyi artıbsa, silsilə terror aktları baş veribsə, sən də hər şeyi planlaşdırmalısan. Biz qeyri-mümkün senarilərə getməməliyik. Daha heç nə təşkil edə bilmərik deyirlər. Xeyr, Fransa böyük ölkədir. Fransa oktyabrda ölkə daxilində terror təhlükəsi səviyyəsini yüksəldib. Xüsusilə turistlərin daha çox olduğu məkanların ətrafında mütəmadi patrol xidməti həyata keçirilir. Bəs turistlər yaranmış vəziyyət barədə nə düşünürlər? Düzünü desəm, təhlükəsizlik məsələsi ağlıma gəlməyib. Əgər münaqişə zonasına gəlsəydik, bu barədə düşünərdik. Hətta buradan qaçardıq. Hazırda isə bu bizi çox narahat etmir. Bu hər yerdə baş verə bilər. Biz İngiltərədən gəlirik. Bu Londonda da, Parisdə də baş verə bilər. Ona görə də biz həyatımızı qorxu içində keçirə bilmərik. 2024-cü il Olimpiya oyunlarının açılışı iyulun 26-sına planlaşdırılıb. Fransa tədbirə təxminən 600 min nəfərin qatılacağını gözləyir. Açılış mərasimində biletlərin qiyməti 90-2700 avro arasında dəyişəcək.